Aqrar sahədə qadınların iqtisadi güclərinin artırılması web layihəsinin bağlanış mərasimi keçirilib. Tədbirdə müxtəlif dövlət qurumlarının, beynəlxalq təşkilatların nümayəndələri, ekspertlər, o cümlədən qadın fermerlər iştirak edib. Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə Azərbaycan hökuməti arasında tərəfdaşlıq proqramı çərçivəsində icra edilən Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən həyata keçirilən layihənin məqsədi kənd qadınlarının aqrar məlumatlara, bilik və bacarıqlara, maliyyə resurslarına və bazarlara çıxışının yaxşılaşdırılmasıdır. Tədbiri giriş sözü ilə açan Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Seymur Mövlayev qeyd edib ki, ölkədə 12 rayon üzrə əhalinin həssas qruplarının, şəhid və qazi ailələrinin də cəlb olunduğu 277 benefisiyarı əhatə edən layihə çərçivəsində kənd qadınlarına kənd təsərrüfatının müxtəlif sahələri üzrə bilik və bacarıqlar əldə etmək imkanları təmin edilib. Qadın fermerlərin texniki bacarıqları artırılıb, müvafiq avadanlıqlarla təmin olmasına dəstək göstərilərək gəlirlərinin yaxşılaşdırılmasına nail olunub. Layihənin hədəf kütləsi 100 nəfərdən ibarət idi. Yəni layihə icra müddətinə başlandığı tarixdə 100 nəfər qadın fermeri hədəfləyirdi ki, həmin fermerlərin gələcək fəaliyyətləri təkmilləşdirilsin. Lakin layihənin sonunda biz artıq 275 qadın fermeri əhatə eləyə bildik. Yəni 275 qadın fermerdən də 245 qadın fermerə lazımi zəruri avadanlıqlar təmin olundu. Onların bilik və bacarıqlarının istər nəzəri, istər praktiki olaraq həyata keçirilmələr istiqamətində müvafiq təlimlər keçirildi, metodiki tövsiyələr verildi. Onların maliyyə çıxış imkanlarının artırılması təmin olundu, emal vasitələrinə çıxışının artırılması təmin olundu. Məhsullarının daha asan şəkildə ticarət şəbəkələrinə, bazarlara çıxışının təmin olunması istiqamətində müvafiq tədbirlər görüldü. Biznes planlarının, satış planlarının, ümumilikdə marketing strategiyasının hazırlanması istiqamətində kifayət qədər bilik bacarıqları artırıldı ki, nəticə etibarilə də bu qadın fermerlərin birbaşa gəlirlərinə təsir etdi və ümumilikdə kənd yerlərinin sosial inklüziv inkişafına gətirib çıxardı. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Səadət Qəhrəmanova isə qadınların ictimai həyatda rolunun artması, gender bərabərliyinin qorunması, qadın fermerlərin, sahibkarların və qadın liderlərin dayanıqlı kənd təsərrüfatı və ərzaq təhlükəsizliyi sistemlərinin yaradılması işinə verilən dəstəkdən söz açıb. Aqrar Kredit və İnkişaf Agentliyinin sədri müavini, eyni zamanda web layihəsi üzrə milli koordinator Leyla Cabbarlı görülən işlər, onların nəticələri barədə təqdimatla çıxış edib. Görüş panel müzakirələrlə davam etdirilib.